gördük hər birinizə. Mən Nailə Axundova. Bugün sizlərlə MHM-in rasional kəsirlər mövzusunun 8-ci testinin suallarının izahlarını paylaşacağım. Amma ilk öncə Serbakademinin nöqtəsi haqqında məlumat vermək istəyirəm. Bu website özündə riyaziyyatın bütün mövzularını etva edən bir sistemdir. Hər mövzu ilə yanaşı, həmin mövzunun sınav imtihanları paketlər formasında yerləşdirilib. Siz bu imtihanlarda iştirak etməklə mövzunun necə mənimsədiyinizi yoxlaya bilərsiniz. DİM çərçivəli suallarla abituriyentlər, MİQVA sertifikasiya iştirakçıları öz çərçivələrinə uyğun imtihanlarda iştirak edib, biliklərinin səviyyələrini ölçə bilərlər və çətinlik çəkdikləri yerləri video izahlarla aradan qaldıra bilərlər. Hər ay erbakademi.az saytında reziyyatdan 9-10, 11-ci sinif şagirdləri üçün, eyni zamanda MİQVA sertifikasiya iştirakçıları üçün imtihanlarımız keçirilir. Hər birinizə uğurlar arzulayıram. Ümid varam ki, bu imtihanlar sizi əsas imtihana təkmil hazırlaşmanıza səbəb olar. Və bu arada vurgulamaq istəyirəm ki, əgər imtihanlarda səhvləriniz, çətinlikləriniz olsa, həmin sualın video izahları saytda yerləşdirilir. Həmin sualların izahlarına baxaraq çətinlik çəkdiyiniz mövzuları aradan qaldıra bilərsiniz. Keçək suallarımıza. Çalışma 1. Belə bir kəsri ixtisar etmək üçün ilk öncə sürət və məxrəci vurğularını ayıraq. Hasilə mənfi 12, cəmi mənfi 1 olan ədədləri araşdırırıq. Mənfi 4, müsbət 3. Sadəcə x əvəzinə x kvadratı yazacaq. Çünki 1 kvadrat tənlikdir. X kvadrat çıxılsın 4, vurulsun x kvadratı üzərinə gəl 3. Məxrəcdə ilk ikisini 1, son ikisini 1 qruplaşdıraram. İlk ikisində x kvadratını çıxarsam mötərizə xaricinə, geriyə qalır x çıx 2. Son ikisində 3-ü çıxarsam mötərizə xaricinə, x çıx 2. Hər ikisində burada plus kimi görünüb, yəni bunu düzəldək. 3-ü çıxardıq, x çıx 2. Hər ikisində x çıx 2-ni çıxarsaq mötərizə xaricinə, x kvadratı üzərinə gəl 3. Həmin bu x kvadratı üzərinə gəl 3-lər ixtisar gedir. X kvadrat çıx 4-ü, x çıx 2, x üzərinə gəl 2 kimi yazsaq, böl, x çıx 2-lər də ixtisar gedir. Geriyə qalır x üzərinə gəl 2 C variantı. İfadəni sadələşdirin. Belə bir ifadəni sadələşdirmək üçün gəlin birinci kəsrin məxrəcində 2x-i çıxaraq mötərizə xaricinə. Sürəti olduğu kimi saxlayaq. İkinci kəsrin məxrəcində 2x-i çıxaraq olduğu kimi yenə sürəti saxlayaq. Bir də çıx 1. Ortaq məxrəcimiz 2x vurulsun 1 üstə gəl x, vurulsun 1 çıx x. Birincinin sürətini vuracaq 1 çıx x-a, ikincini 1 üstə gəl x-a. Diqqət yetirsəz, 2x vur 1 plus x, 1 minus x-da üçüncünün tamam vacisi olacaq. Yəni, onu formalaşdıracaq. 2x vur 1 çıx x kvadratı kimi. 1 plus x plus x kvadratına 1 çıx x-a vuranda kublar fərqi 1 çıx x kubu, 1 çıx x üstə gəl x kvadratına 1 üstə gəl x-a vuranda. Bu da kublar cəmi. Amma qarşıda çıxma olduğuna görə, çıx 1, çıx x kubu, çıx 2, x vurulsun, 1 çıx x kvadratda, 1 vuracaq, həmin bu 1 çıx x kvadratda. Bax, nə sadələşir burada, 2x vurulsun, 1 plus x vur, 1 çıx x olduğu kimi saxlayıram. Sürətdə baxaq, nələr sadələşir. Baxın, bu birindən bu bir gedər, düzdür mü? Bu ikisi eləyir, mənfi 2x kubu. Mötərizən açsaq, çıx 2x, üzərinə gəl 2x kubu. Həmin bu 2x kublarda İslah olunur. Geriyə qaldı mənfi 2x. Böl 2x vur 1 çıx x kvadratı. Mənfi 2x ilə də. Baxın görün 2x-i ixtisar aparsaq. Mənfi 1 böl çıx x kvadratı. Mənfini də məxrəcə versək. Azalanla çıxılanın yeri dəyişilir. 1 bölünsün x kvadrat çıx 1. A variantı. Çalışma 3. Belə bir kəsri ortaq məxrəcə gətirmək üçün. Gəlin birinci məxrəclərin vurğularını ayıraq. Hasili 2. Cəmi 3 olan ədədlər. X üstə gəl 2, x üstə gəl 1. Hasili 3, cəmi 4 olan ədədlər. X üstə gəl 3, x üstə gəl 1. Hasili 6, cəmi 5 olan ədədlər. X üstə gəl 2, vurulsun. X üzərinə gəl 3. Ortaq məxrəcimiz olur. X üstə gəl 2, x üstə gəl 1, x üzərinə gəl 3. Birincinin tamam vacisi. Baxın, x plus 2 var, x plus 1 var, x plus 3 yoxdur. İkincində x plus 3 var, x plus 1 var, x plus 2 yoxdur. Üçüncündə x plus 1 yoxdur. Yəni, 1 vururam x plus 3-ə. X plus 3, 2x-i x plus 2-ə. 2x kvadratı üstə gəl 4x.
1'i x plus 1'e x plus 1 sadeleştirək. 2x kvadrat üzerine gel 6x üzerine gel 4. Məxrəc x üstə gel 2, x üstə gel 1, x üstə gel 3. Bu bərabərdir. Sürətdə 2-ni çıxarsam mötərizə xaricinə. X kvadrat üzerine gel 3x üzerine gel 2. Böl x üstə gel 2, x üstə gel 1, x üstə gel 3. Sürəti yenidən vuruqlarına ayıracağım. Hasili 2, cəmi 3 olan ədədlər. X üstə gəl 2, vurulsun, x üstə gəl 1. Məxrəc x üstə gəl 2, x üstə gəl 1, x üstə gəl 3. Diqqət yetirsəniz, plus 2-lər, plus 1-lər ixtisar gedir, geriyə qalır 2, bölünsün, x üstə gəl 3 A variantı. Çalışma 4, ifadəni sadələşdirin. Diqqət yetirin, bu ifadə cəmin kubudur. Yəni, A üstə gəl B-nin mötərizən kənar kubu. Çıx, 2AB vurulsun, A üstə gəl B bölünsün. Məxrəc, A kvadratı üstə gəl, B kvadratdan düsturudur. Bu da bərabər, çünki açdıqda 2AB-lər gedir, qalır A kvadratı üzərinə gəl, B-nin kvadratı. Sürətlə, A üstə gəl B-ni çıxarsam mötərizə xaricinə, A üstə gəl B-nin mötərizən kənar kvadratı, çıx, 2AB qalır ki, bu da konkret düsturdur. A üstə gəl B-ya vurulsun, A kvadratı üstə gəl, B kvadrat deməkdir. Həmin bu A kvadrat üstə gəl, B kvadratlar ixtisar gedir, geriyə qalır. A üstə gəl, B C variantı. Çalışma 5. A və B-nin verilmiş qiymətlərində ifadənin qiymətini hesablayaq. A üstü mənfi 1, 1 bölünsün A. B üstü mənfi 1, 1 bölünsün B. A üstü mənfi 3, 1 böl A kubu. Çıx, B üstü mənfi 1, 1 böl B kubu. Bölməni də vurma ilə ifadə edək. A çıx B-nin kvadratı, A kvadratı. Çıx 2AB, üstə gəl B kvadratı, üzərinə gəl 3AB, bölünsün A kvadratı, B kvadratı. Bərabərdir. Gəl sürəti məxrəcə ortaq məxrəcə gətirək. Sürət AB-də, B üstə gəl A, məxrəc A kubu, B kubunda, B kubu, çıx A kubu. Bir də elə bu cür yandan yazacağım elə A kvadratı, B kvadratı sadələşir. A kvadratı 2AB ilə 3AB, üstə gəl AB. Bir də üzərinə gəl B-nin kvadratı. Bu bərabərdir. Baxaq, nələri ixtisar gedir. Baxın, A kvadrat, B kvadratı, A kubu, B kubu ilə ixtisar gedir. Nə qalır AB? Həmin bu AB-lər də ixtisar gedir. Geriyə qaldı, B üstə gəl A, vurulsun, A kvadrat üstə gəl AB, üstə gəl B kvadratı. Məxrəci də kublar fərqi kimi açıq, B çıxa, vurulsun, B kvadratı, üstə gəl AB, üzərinə gəl B kvadratı. Həmin bu mötərizələr ixtisar gedir, geri qalır B plus A 98 üzərinə gəl 100, bölünsün 98, çıxılsın 100, sürət edir 198, məxrəc mənfi 2, cavab mənfi 99, Y variantı. Çalışma 6. A və B-nin verilmiş qiymətlərində ifadənin qiymətini hesablayaq. Gəl, məxrəci açıq, B-nin kubunu açıq. Əslində, məxrəc artıq A kubu çıx, B kubudur. Amma bunu tam görə bilməyənlər adi qaydada açır. A kubu çıx, 3 A kvadratı B, üzərinə gəl 3 AB kvadratı, üstə gəl 3 A kvadratı B, çıx, 3 AB kvadratı, B kubunu sonra yazıram. Çıx, B kubu, yəni bu, verilmiş açıq B-nin kubudur. A üstü 6 çıx, B üstü 6-da kvadratlar fərqi kimi. A kubu çıx, B kubu vurulsun. A kubu üzərinə gəl, B kubu kimi yazıram. Bunlar bir islah olunur. Bunlar bir islah olunur. Məxrəc qalır, A kubu çıx, B kubu. Sürət, A kubu çıx, B kubu vurulsun. A kubu üzərinə gəl, B-nin kubu. Bu ikisi də bir ixtisar gedir. İndi A-nın yerinə kökdə 3-cü dərəcədən 19-un kubu. Çıx, mötərizədə mənfi 2-nin kubu üstə gəl. Bu bərabərdir. 19-un kubu 19, üstə gəl, mənfi 2-nin kubu mənfi 8, cavabımız 11-dir, B variantı. Çalışma 7-də. Birinci mötərizən ortaq məxrəcə gətirək ki, sadələşmə getsin. 3C-də 4C kvadrat üzərinə gəl, 9D kvadrat çıx, 12C-də. Bölməni də əslində üstü mənfi 1 tərsinə çevrilir deyə olur. C bölünsün, 2C çıxılsın, 3D. Bu C-lər nağdı ixtisar getsin. Sürət 2C çıx, 3D-nin mötərizən kənar kvadratıdır. Böl 3,
Vurulsun 1 böl 2C, çıxılsın 3D. Bu ikisi de ixtisar getdikdə 1 ixtisar gedir. Qalır 2C, çıx 3D bölünsün 3. Cevabımız D variantı. Çalışma 8. İfadəni sadeləşdirin. Bunun üçün gəl sürət və məxrəci ayrı-ayrıqda ortaq məxrəcə gətirək. Birincini vuracaq, açıq 2-yə, ikincini və çıx 1-ə. Və 2-ni vuraq mötərzənin içinə ki, itirməyə ədədləri 2 çıxılsın, B-yə vurulsun. Açıq 2, üzərinə gəl, 2 açıq, 2 vurulsun, B-yə çıxılsın 1, bölək, B-yə çıxılsın 1, vurulsun, açıq 2. Elə bölməndə vurma ilə birbaşa ifadə eləyək, B-yə çıxılsın 1, vurulsun, açıq 2, sürətə qalxır. Geri qalır məxrəcdə, A, B, çıx, B, həmin bu, B-yi vurdum, mötərzə, bunu vuracaq açıq 2-yə, açıq 2-yə, üzərinə gəl, A-yı vururam 2 çıx, B-yə, olur 2 açıq, A, B, bunu da vuracaq, B-yi çıx, 1-yə, nağdı bu ikisi, ixtisar gedir, demək, geri qalır, buradan yazacağım, bərabərdir, gəl mötərzəni açıq, 2-A, çıxılsın 4, çıx, A, B, üzərinə gəl 2B. Üzərinə gəl 2AB. Çıx 2A. Çıx 2B. Üzərinə gəl 2. Bölünsün indi məxrəci vura. A kvadratı B. Üzərinə gəl. Çıx 2AB. Çıx AB. Üzərinə gəl 2B. Sonra 2A'nı vuraq B-yə. Üzərinə gəl 2AB. 2A'nı vuraq mənfi B 1-ə. Çıx 2A. Çıx AB kvadratı. Bir də üstə gəl. A, B. Bax, nələr sadələşir. Demək, mənfi 2A, müsbət 2A. 2B-lər gedir. 2AB ilə mənfi AB bu edir. Elə AB, mənfi 4 ilə də 2, çıx 2. Məxrəcdə, bax, nələr gedir burada. Demək, AB bu AB ilə gedir. Bu 2AB, bu 2AB ilə gedir. Geri diqqət etirək. Bu ikisində AB-ni çıxarsam mötərzə xaricinə açıq B. Bu ikisində mənfi 2-ni çıxarsam açıq B. Bərabərdir. AB çıx 2-də məxrəcdə açıq B-ni çıxarsam mötərzə xaricinə AB çıx 2. AB çıx 2-lər ixtisar gedir. Qalır. 1 bölünsün. Açılsın B. A variantı. Çalışma 9. 4C kvadrat üzərinə gəl D kvadratı, 5C də olarsa belə bir kəsrin qiymətini tapın. Gəlin kəs ifadəni 5C desini keçək sol tərəfə və vurğularını ayıraq. Və D kvadratını birinci yazıram. Çıxılsın 5C-də, üzərinə gəl 4C kvadratı, bərabərdə 0-a. Hasili 4, cəmi mənfi 5 olan ədədləri araşdırıram. Mənfi 4, mənfi 1. Yəni D çıxılsın 4C, vurulsun D çıxılsın C, bərabərdirsə 0-a. Ya D çıx C-imiz 0-dır, haradakı D C-yə bərabərdir, ya da D çıx 4 C-imiz 0-dır, D 4 C-yə bərabərdir. Buradakı problem nədədir? Baxın, D və C-nin müqayisəsi zaten verilibdir ki, yəni bir-birinə bərabər ola bilməzlər, bir-birinə farklı verib. Amma buradakı C ilə D-yə müsbət verilibdir, amma biz tapırıq axı D bərabərdir 4 C-yə. Onda belə çıxır ki, D C-dən böyükdür. Şərtdə bir problem vardır. Və eyni zamanda D-nin yerinə 4C yazsaq, 2C üzərinə gəl 4C, bölünsün 2C, çıxılsın 4C, sürət 6C, məxrəc mənfi 2C, cavabımız mənfi 3-dür. Onda C variantını düzəldirik, mənfi 3 eləyirik, bu cür düzəliş eləsək, amma bunu da nəzərə alıq, dediyim kimi D, C-dən böyükdür. Şərti də düzəltmək lazımdır burada, cavablarda da bir çevirmə aparmaq lazımdır ki, verilən çalışma ödənsə, yəqin ki, bu bir texniki küsurdu, bu cür düşübdü, onu düzətmək olar. Çalışma 10. A böl B, üzərinə gəl B böl A. 6 olarsa, belə bir ifadənin qiymətini araşdıraq. Gəlin, ortaq məxrəcə gətirək. Demək, A, B-də A kvadratı üzərinə gəl B kvadratı bərabər 6-dırsa, A kvadratı üstə gəl B kvadratda 6 A, B-də çarpaz vuraq və sürətdəki və yaxud da sürət məxrəcinin hər birini bölək 2-yə. Olar. 2 mötərzə xaricinə də çıxara bilərik. Hər birini 2-yə bölə də bilərik. A kvadratı üstə gəl, B kvadratı bölünsün. 18AB. Ki, sürətə 6AB yazsaq, 18AB ilə ixtisar getdikdə geriyə qalır.
3'te 1 B variantı. Çalışma 11. İfadəni sadeleştirək. Gəlin məxrəcdə x-ı çıxaraq mötərizə xaricinə x çıxı ki, burada da x-ı çıxaraq. X üstə gəlir ki, x kvadrat çıx. 4-də də x üstə gəlir ki, x çıx 2 kimi yazaq. Ortaq məxrəc. X vur, x çıx 2, x üstə gəl 2-dir. Birincinin tamamlayıcısı x. İkinci də x üstə gəl 2, üçüncü də x çıx 2-dirsə. Onda olur 2x qarşıdakı çıxmanı nəzərə alaq. Çıx x çıx 2. Üzərinə gəl x kvadratı, çıx 2x, çıx 4x, üzərinə gəl 8, vur x kvadrat, böl x çıx 3. Diqqət etirsəz, bu x kvadratı ilə, bu x-in bir ixtisar gedir, burada bir x-imiz qalır. Sürəti sadələşdirsək, x kvadratı çıxılsın 5x, üzərinə gəl 6, vur x, böl x çıx 2, x üstə gəl 2, vurulsun x çıx 3. Sürətdəki kvadrat ifadəni x çıx 3, x çıx 2 kimi vuruqlarına ayıraq hasilə 6, cəmi mənfi 5 olan ədədlər. Böl x çıx 2, x üstə gəl 2, x çıx 3. Həmin bu x çıx 3-lər, x çıx 2-lər gedir, qalır x böl, x üstə gəl 2 də variantı. Çalışma 12. İfadəni sadələşdirin. Baxın, bu ifadə x çıx y-in kubudur. Bu ifadədə mənfini çıxarsaq mötərizə xaricinə x çıx y-in kvadratıdır. Bu ifadə x çıx y-in kvadratıdır. Bu ikisində mənfini çıxarsaq x çıx y. Bu bərabərdir. Sürətdə x çıx y-i çıxarsaq mötərizə xaricinə hətta kvadratını. Geri qalır x çıx y çıx 1. Məxrəcdə x çıx y-i çıxarsaq mötərizə xaricinə x çıx y çıx 1. X çıx, Y çıx 1-lər və X çıx, Y-in 1-i ixtisar getdikdə geri qalır X çıx, Y də variantı. Çalışma 13. Belə bir ifadənin ixtisar aparmaq üçün gəlin ilk öncə sürətdə A çıxaraq mötərizə xaricinə 16A kvadrat çıxılsın 40. A üzərinə gəl 25. Məxrəcdə A kvadratını çıxaraq 16A kvadrat çıxılsın 25. Sürəti məxrəcdəki bu A-ların 1-i ixtisar gedir. Və sürəti yığsaq, tam kvadratın açılışıdır. 4 açıq 5-in mötərizən kənar kvadratı məxrəci ayırırıq. 4 açıq 5, vurulsun 4-də üstə gəl 5. 4 açıq 5-lərin 1-i ixtisar gedir, geriyə qalır. 4 açıq 5, bölünsün A vurulsun, 4-də üzərinə gəl 5. Biri bir cavabımız A variantında. Çalışma 14. Kəsri sadələşdirin. Sürətdə ilk x-ində x kvadratını çıxarsaq mötərizə xaricinə geri qalır. X kvadrat çıx, y kvadratı üstə gəl. Bu x-ində y-i çıxarsaq, x kvadrat çıx, y kvadratı. Məxrəcdə x kvadratını çıxarsaq, x çıx, y. Bu x-ində y-i çıxarsaq, x çıx, y. Sürətdə x kvadrat çıx, y kvadratını çıxaraq mötərizə xaricinə geri qalır. X kvadratı üzərinə gəl, y. Məxrəcdə x çıx, y-i çıxarsaq mötərizə xaricinə x kvadrat üstə gəl, y ixtisarlar gedir. Sürətdəki x kvadrat çıx, y-i yenidən x çıx, y x üzərinə gəl, y yazsaq, geriyə qalır x, üzərinə gəl, y C variantı. Çalışma 15. A və B müsbət ədədləri üçün belə bir bərabərlikdən rasional kəsrin qiymətini hesablayaq. Gəl vuruqlarına ayıraq. Hasili mənfi 5, cəmi mənfi 4 olan ədədləri araşdıraq. Vət deyil, dediyimiz kimi. Vət oxşuyur. A çıxılsın 5B, vurulsun A, üzərinə gəl B. Bərabər 0-dırsa, ya A çıxılsın 5B, 0-dır, ya A üstə gəl B 0-dır ki, birində A mənfi B-dir, bizə də veribdir müsbət ədədlərdir, fərqlidir götürürük. A bərabərdir 5B-yə. Harada var? Yerinə 5B yazsaq, 5B. Üzərinə gəl B, bölünsün, 5B çıxılsın, 2B, sürət 6B, məxrəc 3B, cavabımız 2-dir, C variantı. Çalışma 16. A və B-nin verilmiş qiymətlərində belə bir ifadənin qiymətini hesablayaq. Gəlin, qiymətlərin yerinə yazaq. X bölünsün, X üstə gəl, Y, çıx, Y bölünsün, X çıx, Y, çıx, 1, bölünsün, X böl, X üstə gəl, Y, vurulsun y böl, x çıx, y. Məxrəc x, y-də, x kvadrat çıx, y kvadratı.
Sürəti ortaq məxricə gətirək. X üstə gəlir y, x çıxılsın y. Birincini vuraq, x çıx y-a, ikincini x üstə gəlir y-a, olur x kvadrat çıx xy, çıx xy, çıx y kvadratı. Qarşıdakı çıxmanı da nəzərə alsaq, biri də vuracaq, x kvadrat çıx y kvadratına, çıx x kvadratı üstə gəl y kvadratı. Həmin bu x kvadratı y kvadratları gedir sürətdə. X kvadratı y kvadratı mənfi 2xy, xy-ləri də gedir, geriyə qalır. Mənfi 2 y variantı. Çalışma 17. Belə bir bərabərliyin doğruluğundan, burada düşmüyübdüm, demək, x bölünsün y nisbətini tapın. Gəlin, kəsrin əsas xasiyyətindən istifadə edib, sürət məxrəcini hər birin. Birinci kəsrdə y-a vuraq. 4 y kvadratı bölünsün, xy üzərinə gəl 1. İkinci kəsrin hər birini x-a vuraq. 9 x kvadrat böl, xy üzərinə gəl 1. Birinci və üçüncünü bir qruplaşdıraq. 6 xy-ı çıxarsaq, xy çıx 1. 9 x kuboyla, 9 x kvadratında da, demək, 9 x kvadratını çıxaraq, xy çıx 1. Məxrəcidə xy çıx 1. XY üzərinə gəl 1 kimi yazaq. Diqqət yetirsəz, sol tərəf məxrəcləri bərabər olan kəsirlərdir. Onları eyni kəsirdə yaza bilərik. Yəni elə buradan yazaq. Bir balca burada yerə dək yazmağımıza ki. Sonra X böl Y-ı araşdıracaq. Demək, məxrəcləri bərabər olan kəsirlər kimi X, Y üzərinə gəl 1, sürət olur 4, y kvadrat çıx, 9 x kvadrat bərabərdir. Məxrəcdə x, y çıx 1 vurulsun, x, y üzərinə gəl 1. Sürətdə də x, y çıx 1-i çıxarım mütərcə xaricinə. Geri qalır 6 x, y üstə gəl 9 x-in kvadratı. Sağ solu ixtisar apara bilərəm. X, y üzərinə gəl 1-ə. Solu kvadratlar fərqi kimi 2, y çıx 3 x vurulsun, 2, y üzərinə gəl 3 x kimi yazıram. Bərabərdir. Bu, ikisi də ixtisar gedir. Geri qalır, 6xy plus 9x kvadratına da 3x çıxarsam, 2y üzərinə gəl 3x. 2y üzərinə gəl 3x-lər də ixtisar gedir. Geriyə nə qalır? Demək, 2y çıx 3x bərabərdir 3x. Yəni, 2y bərabər 6x, y də bərabərdir 3x. Bizdən də x bölü y nisbəti soruşulur. X bölünsün 3x cavabımız 3-də 1-dir. Bax, 3-də 1-imiz C variantındadır burada. Cavabımız, buranı təmizləyək. C variantı olan 3-də 1-dir. Çalışma 18. A, B, C cəmi, B, C olarsa belə bir ifadənin qiymətini tapın. Gəlin, 1-ci, 3-cü və 4-cü ifadədə A çıxaraq mötərizə xaricinə. B üstə gəl C, üstə gəl A. Üzərinə gəl B, C. Bölünsün A, B, C. Həmin bu B, C, A cəmini yerinə B, C yazaq. Olur A, B, C. Üzərinə gəl B, C. Bölünsün A, B, C. Sürətdə B, C-ni çıxaraq mütərcə xaricinə A üstə gəl 1. Bölünsün A, B, C. B, C-lər ixtisar gedir. Geriyə qalır A üstə gəl 1. Bölünsün A. A variantı. Çalışma 19. X və Y müsbət ədədləri üçün belə bir bərabərlikdən X üstə gəl Y cəmini tapın. X-a 6K, Y-a 10K deyərəm. Y-i yerinə 10K yazsaq, onda olur, onlar ixtisar gedir. K bərabərdir 16 böl, 10K çıxılsın 6K, yəni K bərabərdir 16 böl 4K. Çarpaz vursan 4K kvadratı 16-dırsa, K kvadratı 4-dür, K-imiz olacaqdır, modul K-imiz 2. Bizə müsbət ədəd deyib X-Y-i, buna görə K-2-dir, gətirib. K-nın yerinə 2 yazsaq, bizdən x üzərinə gəl, y cəmi soruşulur, ayrı-ayrı da tapa bilərik və yaxud da topluyuruq x plus y-ə 16k edir. K-nın yerinə 2 yazsaq, cavabımız 32-dir. A variantı. Çalışma 20. Belə bir kəsri ixtisar edin. Gəlin, birinci və ikinci bir ədlərdən x-i çıxaraq mötərcə xaricinə geriyə qalır, x kubu çıx, y kubu. Üçüncü və dördüncündən y-i çıxaraq, x kubu, çıx, y kubu. Bölünsün, 1-lə
3'ü 1 qruplaşdıraq, 4'ü 1 qruplaşdıraq. 2-yi çıxardım mötərizə xaricinə. X kubu, Y kubu üzərinə gəl. Orta ikisində də 4X, Y-i çıxarsam. X üzərinə gəl, Y. Diqqət yetirin, sürətdəki X kubu çıx. Y kubunu çıxarsaq mötərizə xaricinə. X üstə gəl, Y. Məxrəcdə X üstə gəl, Y kubunun. Bir vurğu bilirik ki, X üstə gəl, Y-də. Hər ikisində də 2 vurğu var. Həm 2-ni, həm X üstə gəl, Y-i çıxaraq mötərizə xaricinə. Çünki bu X üstə gəl, Y, X kvadrat çıx. X, Y üzərinə gəl, Y kvadrat deməkdir. Qalır, X kvadrat çıx, X, Y üstə gəl, Y kvadratı. Bir də üzərinə gəl, burada bir 2X, Y-imiz qalır. Gəl sadələşdirək, görək nələr gedir, nələr qalır. Həm bu X üstə gəl, Y-lər gedir. X kubu çıx, Y kubunu. X çıx, Y, X kvadratı. Üstə gəl, X, Y, üstə gəl, Y kvadratı yazaq. Böl, X kvadratı, üstə gəl, X, Y, üstə gəl, Y kvadratı. X-i də ixtisar gedir, geriyə qalır. X çıx, Y, bölünsün 2. Belə bir cavab Y variantında. Bununla da biz sizinlə MHM rasional kəsirlər bölməsinin 8-ci testinin suallarının izahlarını yekunlaşdırdıq. Hələlik bu qədər. Gələn video izahlarda görüşərik. Sağ olun.